Hörmətli kanal izləyicilərimiz, hər vaxtınız xeyir olsun. Bu gün sizə Masazır qəsəbəsində çox gözəl bir 6 qarajlı həyət evini göstərirəm. Gördüyünüz kimi, baxın, belə bir gözəl xarici görünüşə malik bir evdir. Bu formada xarici görünüşü var. Həyət yanı sahəsi. Bu formada da gördüyünüz kimi həyət yanında sahəsində belə bir ağacı var. Alt hissəsində qarajlıdır. Yəni istəyə görə buranı ev kimi də istifadə etmək olar. Bax gördüyünüz kimi belə bir qaraj hissəsidir. Bu forma da qarajıdır. <coughs> bir otağıdır. Və burada da yay mətbəxinin yeri gördüyünüz kimi xətlər çəkilib, istəyə görə buran yay mətbəxi kimi də istifadə etmək olar. Baxın bu formada bir-bir altının garajıdır. Yenə də təkrara qeyd edirəm ki, alt hissəni, bax burdan bölüb maşın üçün duracaq, bu hissəni otaq kimi də istifadə etmək olar. Evin tikilişi e, keyfiyyətlidir. Bax bu formada həyətan sahəsidir, yaxınlığında orta məktəb, araz maket var. Yəni 100 metrliyində bütün infrastrukturlar var. Gördüyünüz kimi bu formada xarici görünüşüdür. Belə xarici görünüşə malik bir evdir. Qaxı-Bəvənçinəsi daha yaxından təqdirəcəm. Deməli, gördüyünüz kimi təkrar çöl görünüşünü göstərəm. Bax, belə bir həyətli zəhiyyətə malik bir evdir. Bir bir gözəl təmir olunmuş, alt qarajlı bir evdir. Deməli, ilk növbədə bu gözəl evin qonaq otağını sizə göstərəcəm. Baxın, belə bir gözəl qonaq otağı var tox səliqəlidir. Qiyməti 47500 manata deyilir. Real alıcıya qiymətdə yaxşı endirim olacaq. Gördüyünüz kimi döşəmə laminatdır. Ev nağd satılıq, kreditlə satılmır. Barter olunmur. Bax burada belə bir mətbəxidir. Gördüyünüz kimi gözəl mətbəxi var, hörmətlə zəyicənimiz. Döşəməsi səliqəli şəkildə laminat vurulub. Bax belə bir mətbəxidir. Deməli Burda belə bir yataq otağıdır arxa tərəfdə. Birinci yataq otağıdır. Görürsünüz ki, otaqların ölçüləri genişdir. Hər yerdə bütün kameralar daimidir. Qaz, su, işıq fəaliyyətsiz şəkildə həyata keçirilir. Bax, burda da belə bir növbəti yataq otağıdır bu formada. Görürsünüz ki, çox gözəl bir evdir. Ən əsası da, yəni odur ki, evdə yaşayış olmur. Təmirdən sonra yaşayış olmuyub, gözəl bir evdir bax 3 otaqdan ibarətdir. Qonaq otağı, yataq otağı, mətbəx, ham otağı. Yəni alt hissəsində istəyə görə təmir etmək mümkündür. Bizə dəstəyiniz üçün təşəkkürlər. Kanalımıza abunə olmağı, videomuzu bəyənməyi unutmayın.